Globallaşan dünyanın siyasi arenasında əsas yer tutan məfhumlardan biri, bəlkə də birincisi lobiçilik anlayışıdır. Sözü gedən məfhumun arxasında duran əsas məna isə lobistlərin əsasən öz dövlətlərinin maraqlarını fərqli ölkələrdə təmsil etməkdən ibarətdir. Avropada daha geniş yayılan lobi institutlarının mərkəzi Brüssel hesab edilir. Burada 700-dən çox nüfuzlu şirkətin nümayəndəliyi fəaliyyət göstərir. Onların əsas vəzifəsi birlik ölkələrinin diqqətini özlərinə çəkərək lazımi qanunvericiliyin qəbul olunmasına çalışmaqdır. Bugün dünyada fəaliyyət göstərən lobiçilərin bir qismi öz dövlətinin maraqları, bəziləri millətin mənafiyi, digəri biznes marağı və ya iqtidarın əleyhinə iş qurur. Son dönəmlər lobistlər əsasən təxribatçı fəaliyyətləri ilə diqqət çəkir. Bu cür fəaliyyətlərin daha çox həyata keçdiyi yer isə Amerika Birləşmiş Ştatlarıdır. Ümumiyyətlə xaricdə olub hansısa bir dövlətin lobbiçiliyi ilə məşğul olan lobbi təşkilatları dövlətlərin siyasətinə təsir etməməlidir. Onlar əslində dövlətlərə müəyyən bu və ya digər formada siyasətlərini həyata keçirtmək üçün köməklik göstərməlidirlər. Xalqına, onun müəyyən anlarda düşdüyü problemlərdən çıxış üçün dəstəklər göstərməlidirlər, maddi dəstəklər. Amma lobbilər siyasətlə məşğul olduqda və dövlətlərin siyasətinə təsir etdikdə bu təbii ki qəbul edilən deyil və nəticədə də bu faciə ilə sonuçlana bilir. Bu anlayış bizə maliyyə qaynağı əsasən lobbi və diaspor fəaliyyəti üzərində qurulan Ermənistandan tanışdır. 30 illik işğal dövründə xüsusilə Amerikadakı erməni lobbiçiləri ölkəmizə qarşı müxtəlif propagandalar həyata keçirib. Deyəsən, indi də bu missiyanı Rus lobbiçiləri öhdəsinə götürüb. Ukraynada yaşanan müharibə fonunda Rusiyalı lobbistlərin aktivliyi müşahidə olunur. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Padalyak deyir. Onun fikrincə, Qərbdə Rusiya lobbiçiliyi edənlər təklif edirlər ki, Ukrayna ölkənin şərq və cənubunu Rusiyaya versin. Müharibə uzun müddətli ola bilər və müharibə çox resursların tükənməsinə hesablanmış bir müharibə ola bilər və artıq Qərb ölkələrində, xüsusən Avropa İttifaqı ölkələrində bu perspektivdən qorxmağa başlayıblar. Bu baxımdan müxtəlif sülhün əldə olunması ilə bağlı müxtəlif variantlar müzakirə olunur. Əlbəttə ki, burada daha çox güzəştə gedən tərəf kimi Ukrayna nəzərdə tutulur. Biz burada lobbinin təsirini görürük və xüsusən Rusiyanın Almaniyada çox güclü lobbisi var. Ənənəvi olaraq Fransada təsir imkanları güclüdür. Bunlar ilk növbədə biznes elitanın nümayəndələridir və bu biznes elitanın Rusiya ilə əlaqələrinin kəsilməsindən çox böyük ziyan çəkir və böyük pul itkisinə malik qalırlar və bu baxımdan onlar hökumətlərə təsir göstərirlər. Göründüyü kimi, vəzifələrindən biri də dünyada gedən proseslərin nizamlanmasına töhfə vermək olan lobbistlər artıq dünyanı qarışdırmaqla məşğuldur.